1918. yıl mayın 28-də Azərbaycan Milli Şurası istiqlaliyyət bəyannaməsi ilə Azərbaycanın şimal torpaqlarında demokratik cümhuriyyətin yarandığını elan etdi. Bununla da Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət yarandı. Məmməd Əmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti Türk və İslam dünyasında ilk parlamentli respublika və ilk demokratik, hüquqi və dünyəvi dövlət nümunəsi idi. Müstəqil Azərbaycan Cumhuriyyəti qısa ömründə böyük nailiyyətlər və qalibiyyətlər əldə etdi. İlk dəfə qadınlara seçim hüququ tanıyan və qadın-kişi bərabərliyini təmin edən Cumhuriyyət, o cümlədən milli ordu, milli pul, demokratlaşma, milli bank, azad seçkilər, beynəlxalq əlaqələr və beynəlxalq ictimaiyyət tərəfindən Azərbaycan istiqlalının rəsmi tanınmasına nail oldu. Azərbaycan Demokratik Respublikasının rəsmi surətdə tanıyan ilk dövlət Osmanlı dövləti idi. 1918-ci il 9 noyabr tarixində Cumhuriyyətin qurucusu Rəsulzadənin təklifi əsasında Azərbaycan Demokratik Respublikasının 3 rəngli bayrağı qəbul edildi. Fövqəladə iclas açıq elan edilir. Mən istəyirəm bu tarixi iclasımızın qapalı ya açıq olmağı haqqında fikirlərinizi bilin. Bəlkə bir şəxs bu haqda danışmaq istəyir. Cənablar, çıxardığımız tarixi qərarı millətdən bir xəbər çıxarmayaq. Ölkə parlamentinin qapısını açıq qoyaq ki, hər kəs nə cür təhlükəli bir vəziyyət içində olduğumuzu, nə cür bir qərar qəbul edəcəyimizi bilsin. Bu, Azərbaycan parlamentinin son iclasıydı. Bundan 20 ay əvvəl 1918-ci il mayın 28-də Tiflisdə Azərbaycan Milli Şurası təşkil edilmiş, Xalq Cumhuriyyətinin yaradılması barədə istiqlal bəyannaməsi imzalanmışdı. Mayın 30-da Baş nazir Fətəli Xanxoyski dünyanın aparıcı dövlətlərinə radio teleqram göndərərək Azərbaycan Cumhuriyyətinin məramını çatdırmışdı. Bugündən etibarən Cənub Şərqi Zaqafqaziyanı əhatə edən Azərbaycan tam hüquqlu müstəqil dövlətdir. Müstəqil Azərbaycan dövlətinin idarə forması Xalq Cümhuriyyətidir. 1920-ci il yanvarın 11-də Paris Sülh Konfransının Ali Şurası Azərbaycan Cumhuriyyətinin müstəqilliyini faktiki olaraq tanımış, bu münasibətlə yanvarın 14-ü ölkədə qeyri-iş günü elan edilmiş, Bakıda hərbi parad təşkil olunmuşdu. Həmin gün Bakı sakinləri evlərinin eyvanından 3 rəngli bayrağı qürurla asmışdılar. İnsanlar bayram təntənəli şəhərin küçələrinə bu bayraqlarla axışırdılar. Azərbaycan bayram edirdi. Müsəlman şərqində
ilk parlamentli respublika olan Azerbaycan Xalq Cumhuriyeti müstəqillik ideallarıyla uğurlu bir yola çıkmıştı. Amma Bakıda bolşeviklərin birinci gizli qurultayı keçirilir. Komünist təmayüllü ayrı-ayrı təşkilatlar vahid partiya adı altında birləşmək barədə qərar qəbul edirlər. Rusiya bolşeviklərinin lideri Vladimir Lenin iclasın fəxri rəyasət heyətinə seçilir. Bakı bolşevikləri faktiki olaraq Azərbaycan hökumətini devirib Rusiyanın hərbi müdaxiləsi üçün 1920-ci ilin fevralından etibarən aktiv deməli fəaliyyət göstərirdilər. Azərbaycan parlamentinin növbəti iclası keçirilir. Dövlət büdcəsi, məmurların maaşlarının artırılması, Gürcüstanda zəlzələdən zərər çəkənlərə 3 milyon rubl ayrılması və s. məsələlər müzakirə edilir. Elə həmin gün konspirativ mənzildə Bakı kommunistlərinin daha bir gizli toplantısı keçirilir. Toplantıda Azərbaycan zəhmətkeşləri adından Sovet Rusiyasına, Komünist İnternasionalına və Qırmızı Orduya müraciət hazırlanır. Ваши победы наполняют наши сердца радостью и уверенностью в победе. Мы убеждены, что советская, рабочая, крестьянская Россия, коммунистический интернационал и доблестная Красная Армия не останутся безучастными зрителями в нашей мировой войне. Lenin Arjanikidze'ye, Qafqaz cəbhəsinin hərbi inqilab şurasına. Bakını ələ keçirmək bizim üçün son dərəcə vacibdir. Bütün səyləri bu istiqamətə yönəldin. Xüsusən bəyanatlar sırf diplomatik olmalıdır. Bakı Moskvadan daha vacibdir. Brest-Litovsk danışıqları zamanı Trotski belə demişdi. Onun bu ifadəsi çox mətləblərdən xəbər verir. Şəhər adi günlərini yaşayır. Dükan bazar əvvəlki qaydada işləyir. Azərbaycan qəzetində elan. Bu il martın 18-dən Severny adlı birinci dərəcəli restoran açılır. Ən yaxşı aşbazlar, mədəni xidmətçilər dəvət olunub. Qırmızı ordu hissələri Denikinin qoşunlarını Mineralni Vodi və Pitigorsk şəhərlərindən çıxarır. Vladikavkaza yol açılır. Ordu Qafqaz cəbhəsində növbəti əməliyyatla Gürcüstanın şimal sərhədlərinə çatır. Bundan sonra qoşunlar Azərbaycan sərhədinə yaxınlaşır. Trotski Stalinə, Tuxaçevskiyə sorğu göndərirəm. 3 atıcı və 3 süvari diviziyasının sizdən alınacağı nəzərdə tutulur. Belə bir vəziyyətdə Bakını tutmaq və əldə saxlamaq üçün dərhal əməliyyətə başlamağı mümkün hesab edirsinizmi? Yaxşı olar ki, toxunulmazlıq və neft vəd etməklə Gürcüstan hökumətini ələ alasınız. Hökumət şəhərdə gizli bolşevik təbliğatı aparmaqla çevriliş planı hazırlayanlara qarşı xüsusi tədbirlər görür. Həbs olunanlar var. Əkinçilik və Torpaq Naziri Əhməd və Pepinov bu tədbirlərə etiraz olaraq mənsub olduğu Azərbaycan Sosial Demokrat Fəhlə Partiyasının qərarına əsasən hökumətdə fəaliyyətini dayandırdığını bildirərək istifa verir. Böyük Britaniyanın Zaqafqaziyadakı nümayəndəsi Polkovnik Stoks ölkəsinin Qafqaz siyasətindəki dəyişiklikləri anlamadığı barədə Xarici İşlər Nazirliyinə məktub göndərir. Cavab tələb edən ilk sual budur. Britaniyanın Zaqafqaziya siyasətinin mahiyyəti nədir? Bu yaxınlarda biz bu üç dövlətə silah sursatla yardım edəcəyimizi bildirmişdik. Bugünsə bundan imtina edirik. Azərbaycan və Gürcüstan müdafiə alyansı yaradır. Lakin Ermənistan əsasən Fransanın intriqaları ilə hələ də bu konfederasiyaya qoşulmur. Azərbaycanla düşmənçilik edir. Tamamilə məxfi. Bakı şəhər rəisi Bakının general qubernatoruna etibarlı mənbələrdən aldığım məlumata görə bəd niyyətli şəxslər paytaxtda ixtişaş yaratmaq üçün dustaqların Bayıl həbsxanasından kütləvi qaçışını təşkil etməyə hazırlaşırlar. Nəzərinizə çatdırıram ki, həmin cinayətkar əməlin qarşısının alınması üçün bütün lazımi tədbirlər görülür. Martın 22-sində Qırmızı Ordu
Ağ qvardiyaçıları Maykop'dan çıxarır. Qırmızıların hücum əməliyyatı davam edir. Martın 24-də Grozno tutulur. Buradakı neft mədənləri Sovetlərin ixtiyarına keçir. Qarabağın general-qubernatoru Xosrov bəy Sultanov Nazirlər Şurasının sədrinə martın 23-də gecə saat 3-ün yarısında ermənilər böyük qüvvə ilə bizim Xan kəndində yerləşən hərbi hissəyə hücum ediblər. Eyni vaxtda Şuşaya da hücum olunub. Qazax qəzasının general-qubernatoru Əmraslan Xan Xoyski, Daxili İşlər Naziri Mustafa Vəkilova, təcili, sərhəddə vəziyyətin ağır olması ilə əlaqədar bugündən etibarən Qazax qəzasında hərbi vəziyyət elan edirəm. Novruz günlərində Qarabağda qaldırılan qiyam təsadüfi bir hadisə deyildi. Nəticə etibarilə Azərbaycan hökuməti Qarabağda qaldırılmış qiyamın qarşısını almaq üçün öz ərazi bütövlüyünü təmin etmək məqsədi ilə 30 minlik qoşunun 20 minlə qədərini məhz Qarabağ ərazisinə, qərb sərhədlərinə cəlb etməyə məcbur oldu. Bu isə o deməkdir ki, artıq şimal sərhədləri müdafiəsiz bir vəziyyətdə qalırdı. Dövlət teatrında Üzeyir Hacıbəyovun Arşın Malalan operettası nümayiş olunur. Azərbaycan qəzetində Daxili İşlər Nazirliyinin məlumatı dərc edilir. Həbib Cəbiyev adlı Bolşevikin yazışmaları əsasında müəyyən edilib ki, yerli Bolşeviklər mövcud Cumhuriyyət quruluşunu dəyişmək və Şura hökuməti qurmaq məqsədi ilə Bakıda və bütün Azərbaycan Cumhuriyyətində qiyam hazırlayırlar. Ölkədə vəziyyət gərginləşir. Nazirlər Şurasında yaranan fikir ayrılığına görə bəzi nazirlər istifa verir. Baş nazir Usubbəyov da istifa verməyə məcbur olur. Parlament hökuməti formalaşdırmağı Məhəmməd Həsən Hacinskiyə həval edir. General Səlimov müdafiə nazirinə. Məsələ çox ciddidir. Ermənistanla Azərbaycan arasında müharibə artıq Qarabağda başlayıb. Ordumuz qəhrəmancasına döyüşür. Amma düşmənlə müqayisədə sayı çox azdır. Patron çatışmır. Qırmızı ordu hissələri Kuban və Terek vilayətlərində Ağ qvardiyaçılara ağır zərbə vurur. Qoşunlar Bakı quberniyasının sərhədlərinə yaxınlaşır. Pravda qəzeti yazır ki, indi Rusiya proletariyatı həll etməlidir ki, Azərbaycanın sərhədində dayansın, yoxsa Sovet Rusiyasına birləşmək istəyən Bakı proletariyatının köməyinə getsin. Sakit! Sakit! Sakit cənablar, sakit! Sakit! Sakit cənablar, sakit. Daxil İşlər Naziri Qarabağ hadisələri xüsusunda izahat vermək istəyir. Buyurun. Martın 22-sində Azərbaycanın xidmətində olan erməni pristavları general qubernatorun görüşünə gəlmək adı ilə hərəsi 15-20 nəfərdir müsəlləh erməni strajikləri ilə Şuşa qalasına gəlmişlər. Şəhərə 200 nəfərdən çox erməni əsgəri toplaşmışdır. Bir bu qədər də şəhərdə olanlar bizim Şuşada olan əskərlərimizə hücum etmişdir. Bir tərəfdən bayram münasibəti ilə xalq evlərində istirahətə məşğul olduqlarından, digər tərəfdən əhali böylə bir xəyanət gözləmədiklərindən bu hadisə olduqca nagihan olmuşdur. Qarabağın Cavanşir, Zəngəzur qəzalarından olan erməni əhali də bizim Şuşadakı əskərlərimizə hücum edib üsyanlar törətmişdir. Müvəqqətən pozulmuş bu intizam bu yaxınlarda düzələcəkdir. Hökumət bu barədə ciddi və qəti tədbirlər görməkdədir. Bir neçə vaxt bundan əvvəl sizə yazaraq bildirmişdi ki, Qarabağda böyük bir fəlakət olacaq. Bunun qarşısı alınmalı, ciddi tədbirlər görülməlidir. Demişdi ki, yatmayınız. Bugün görürük ki, bizim dediklərimiz hamısı doğruydu. Əgər bu hökumət daxildəki bolşeviklərlə vaxtında razılığa gələ bilsəydi, o vaxt Şura hökuməti də sizi qəbul eləyərdi. Denikin qüvvələrini Ermənistanda toplayır. Biz o Pianiska Denikinin bandalarının qarşısına çıxasımıyıq? Onların qarşısına çıxacaq yalnız bir qüvvə var. O da Rusiya qoşunudur. Bugün ciddi surətdə Rusiya qoşunları ilə danışıqlara girişməliyik. Fəqət bu danışığı bu hakimiyyət bacarmayacaqdır. Bir neçə gün bundan əvvəl polis bir zaqavır
və üsyan qaldırmaq planı kəşf elədi. Hökuməti yıxmaq, parlamanı dağıtmaq, burada şura hökuməti elan etmək istənilirdi. O kağızlarda parlament üzvü Əli Heydər Qarayev cənablarının da imzası vardır. Rədd olsun! Rədd olsun! Ayıb olsun! Ayıb olsun! Var olsun! Sakit olun! Cənablar, yerdən səs salmayın! Sakit olun, cənablar, sakit! Qarabağda Azərbaycan istiqlaliyyət və hürriyyətinin düşməni olan ünsürlər fəsad və üsyan qaldırmışdır. Əfəndilər, üsyan çığıranın adı Əli Heydər mi olsun, ya Vartazar mı olsun? İkisi də asidir. Bəli, bəli, siz asidir. Asidir. Qarabağda mı, yaxud Bakıda mı çıxışda bulunsun? İkisi də birdir. Bizə deyirlər ki, ermənilərlə mübarizə edənmirsiniz. Qarabağ asilərini susturmaq üçün Sovet Rusiyasının qırmızı ordularını bura gətirməlisiniz. Bu nədir? Bunu söyləyən əcəba kimdir? Bunu deyən Azərbaycan xalqının nümayəndəsi midir, ya Rusiya vəkilidir? Ağdam 1 aprel. General Səlimov Müdafiə Nazirinə. Xahiş edirəm, Ağdamda 50 yerlik lazaret təşkil etmək barədə təcili sərəncam verəsiniz. Gəncə 1 aprel. Müdafiə Naziri General Mehmandarov, Nazirlər Şurasına. Yevlaqdan indicə qayıtmışam. Qubalalardan ibarət birinci eşalon Yevlaqdan çıxdı. Zaqatalılardan ibarət ikinci eşalon da bugün çıxır. Qalan hərbi hissələr də bugün Yevlaqa çatır. Bu hissələrin hamısı aprelin ikisində Ağdamda olacaq. Bu mudur vətənpərvərlik? Böylə mi danışır bir cümhuriyyət üzvü? Böylə mi söylər bir xalq nümayəndəsi? Əfəndilər, mən burada bir Azərbaycan məclisi məbusan üzvü deyil, bir Rusiya vəkilinin, bir Rusiya agentisinin sözünü eşidirəm. Bəli, Rusiya agentisidir. Bəli, doğru buyurur. Əgər siz məni inandırsaz ki, hakimiyyət sizin əlinizə keçdiyi təqdirdə burada bir Azərbaycan Türk hökuməti təşkil edəcəksiniz, o zaman biz sizinlə danışa bilərdik. Fəqət siz həqiqi istiqlaliyyətçi deyil, suiqəst hazırlayan üsyançısınız. Həq və hüquqdan danışmaq əvəzinə burada bizi təhdid edirsiniz ki, əgər hakimiyyəti bizə verməsəz, dalımızda böyük Rusiya, onun böyük qırmızı ordusu dayanır. Bizi böylə mi qorxudursunuz? Bolşeviklərin, sosialistlərin bir hissəsi də Azərbaycan parlamentində fəaliyyət göstərirdilər. Onlar açıq-aşkar Qarabağa, Qarabağdakı qətliamın nəticələrini aradan qaldırmaq adı altında, digər tərəfdən Anadoluya yardıma getmək, şərqi imperializm cəngindən qurtarmaq pərdəsi altında Sovet Rusiyası qoşunlarının Azərbaycana gəlməsini dəstəkləmək üçün çıxış edirdilər. O qüvvə gəlib Qarabağ məsələsini həll eləyəcək, yoxsa Qarabağ məsələsi adı ilə gəlib bizi çeynəyəcək? Əgər Əli Heydər Qarayev kaprizi ilə olanlar bura gələcəklərsə, onda onlar bizə dost deyil, düşməndilər. Bugün bizim nicatımız onda mıdır ki, hökuməti Əli Heydər Qarayev kimlərə təslim edək? Bugünkü məsələ budur ki, Qarabağda asilər bizə üsyan qaldırdılar. Həqiqi bir millətpərvər olursaq, əldə silah ora getməliyik. Bu gün bundan başqa məsələ ola bilməz. Qəza rəisinin Bakı qubernatoruna gizli raportu. Bolşeviklərin Azərbaycan Cümhuriyyətinə daxil olmasının qarşısını almaq üçün mənə havalə olunmuş qəzanın sərhədlərində iki məntəqədə mühafizə postu qurulub. Bütün pristavlara sərhədə nəzarət barədə konkret təlimatlar verilib. Həzərat, millət böyük həyəcan içindədir. Şimaldan gələnlərlə dostluq eləməliyik. Zira güc ilə heç bir şey eləmək olmaz. İşte, çarə budur. Rusiyanın qırmızı qoşunu Azərbaycanın sərhədini keçməyəcək. Azərbaycanı bərbad etməyəcəkdir. Onlar Azərbaycan füqərə kasibəsinin əlində tutduğu o bayrağa
böyük kıymet verirler. Biz bunu senden değil, Çiçeğin ağzından eşitmek istedik. Bu məqsədle siz Azerbaycan'ı məhv edəcəksiniz. Sakit cənablar, sakit. Sakit olun. Burada yarım saatte danışırlar. Biz hiç bilmedik ki Asi kimdir. Üsyan kaldıran ermenilerdi yoksa Müslümanlar. Bize hiç demediler ki, əsgərən kimi bir qələni boş bir şeye bir gecədə ermenilere veren kimdir? İndi burada Məhəmməd Əmin her ne dedisə, üzünü Qarayevə tutup dedi. Daşnaqlardan heç bir söz demedi. Demez de. Çünkü onlar da özleri kimi milletperestdir. Ali Heydari herkes tanıyır. Elədir, tanıyırıq. Zaqıvara qol çəkənlərin başçısı. Mən əvvəlcə də dedim ki, Qarabağ barədə hökumət ciddi və qəti tədbirlər görmüş. Mən buna bütün hökumət ilə bərabər inanıram. Mən oradan gəlmişəm. Orada gördüyüm ittihad və ittifaqı, fədakarlığı mən təəssüf ki, burada görə bilmirəm. Orada hamının fikri budur ki, mühasirədə qalanları azad etsinlər. Və heç də şübhələri yoxdur ki, azad edəcəklər. Azərbaycan Cumhuriyyətinin Xarici İşlər Nazirinə, indiki vəziyyətdə Zaqafqaziyada sülhün mühafizə edilməsinə böyük ehtiyac olduğunu zat-alilərinizin diqqətinə çatdırırıq. Qəti surətdə cənabınızı təklif edirik ki, sülhün pozulduğu Qarabağ və başqa uyezlərə aid məsələləri öz mənafeyiniz naminə təcili sülh yolu ilə həll edəsiniz. İndiki zamanda təntənəli surətdə sülhə dəvətimiz tərəfinizdən eşidilməzsə, böyük və ağır nəticələr təzahür edə bilər. Fransanın Qafqazdakı baş komissarı Graf de Martel, Britaniyanın baş komissarı Wardrop, İtaliyanın baş komissarı Polkovnik Kappa. Fransa, Britaniya və İtaliyanın baş komissarlarına 2 aprel tarixli telegramınıza cavabən zat-ı alilərinizə bildirirəm ki, Qarabağ hadisəti barədə cənabınıza 28 mart tarixli teleqrafla müfəssəl məlumat vermişəm. Həmən məlumatdan anlaya bilərsiniz ki, ermənilər tərəfindən ordumuz üzərinə xaincəsinə hücum bütün Qarabağı zəbt etmək məqsədi ilə qabaqcadan hazırlamış plan üzrə icra edilmişdir. Azərbaycan hökuməti millətin vəziyyətinə məsul olduğundan müqəddəs vəzifəsini ifa etməliydi və asilərin üsyanını yatırdmaqdan ötürü qəti tədbir görməyə məcbur idi. Azərbaycan hökuməti Qarabağda sülh və asayişi bərpa etməklə məşğuldu. General-qubernator Əmraslan xan Xoyski Daxili İşlər Nazirinə: Ermənilər səhər saat 5-də Yaradulla kəndinə baskın ediblər. Kənd əhalisinin 3-də 1-ini qırıb, kəndi yandırıblar. Sonra qonşu Tatlı kəndinə hücum ediblər. Döyüşlərdə erməni nizami ordusunun əskərləri iştirak edir. Daxili İşlər Naziri Qazaq qəzasının qubernatoruna: Bugün sizin sərəncamınıza 50 min patron göndərilir. Qəbul edin və məlumat verin. Daxili İşlər Nazirinin müavini Rüstəmbəyov Bakının hərbi qubernatoruna: Xahiş edirəm, ehtiyat qüvvələrdən 200 nəfərlik xüsusi dəstə yaradaraq bir top və iki pulemyotla bugün axşam qatarı ilə Qubaya göndərəsiz. Aprelin 14-ü Rusiya ordusunun baş qərargahında Bakının tutulması planları hazırlanır. Qafqaz cəbhəsinin komandanı Tuxaşevskiyə plan xəritələr göndərilir. Rusiyanın Xarici İşlər Naziri Çiçerinə: Dağıstan ərazisinin Denikinin qoşunlarının azad edilməsindən sonra Azərbaycan xalqı azad dağlı xalqlarının və Rus xalqının məskunlaşdığı şimaldan təhlükə gözləmədən rahat yaşamağa ümid edirdi. Lakin indi Rusiya Sovet hökumətinin hərbi qüvvələrinin Azərbaycan Cumhuriyyətinin sərhədlərinə toplaşması müşahidə edilir. Azərbaycan hökuməti xahiş edir ki, ordu hissələrinin göstərilən rayonlara gətirilməsinin səbəbləri barədə təcili məlumat verəsiz.
Azərbaycan hökumətini duyuq salmamaq üçün həmin dönəmdə ticari-iqtisadi əlaqələr baxımından, münasibətlər qurmaq baxımından Sovet Rusiyası Azərbaycan hökuməti ilə danışıqlar aparırdı. Moskva, 17 aprel. Rusiya Xarici İşlər Nazirinin müavini Qaraxan, Azərbaycan Xarici İşlər Nazirinə. Sovet Rusiyası Azərbaycan Cumhuriyyəti ilə ticarət-iqtisadi münasibətlərə dair danışıqlar aparmağa hazırdır. Qafqaz cəbhəsinin komandanı 11-ci ordunun rəhbərliyinə 490 nömrəli direktiv göndərir. Aprelin 27-sində Azərbaycanın sərhədini keçmək və Yalama-Bakı əməliyyatını 5 gün ərzində başa çatdırmaq əmr olunur. Əmirdə həmçinin deyilir ki, Bakını tutarkən nəyin bahasına olursa olsun, indiki Azərbaycan hökuməti həbs edilməlidir. Bakı, 22 aprel. Rusiya Komünist Bolşeviklər Partiyası Qafqaz Diyar Komitəsinin Bakı bürosu iclas keçirir. Qərarı alınır ki, aprelin 24-də hakimiyyətin Bolşeviklərə təhvil verilməsi tələbi ilə Azərbaycan Cumhuriyyətinə ultimatum təqdim olunsun. Arjanikidze Leninə və Çiçerinə, İttihad Partiyasının, Sosialistlərin və başqa partiyaların üzvləri hökumətin tərkibindən çıxıblar. Usubbeyevun hökumətində ancaq müsavatçılar qalıb. Türkiyə Milli Hərəkatının rəhbəri Mustafa Kemal Paşa Azərbaycandan tələb edir ki, ölkəsini ingilislərin hücumundan qorumaq üçün Sovet qoşunlarını Türkiyənin sərhədlərinə buraxsınlar. Bizim Bakıya döyüşsüz girmək və Sovet hakimiyyəti elan etmək imkanımız istisna edilmir. Nərimanov Bakıda çox lazımdır. Xahiş edirəm, onu elə günü sabah bizim yanımıza göndərəsiniz. Bir tərəfdən ittihadçılar, digər tərəfdən Mustafa Kemal Paşanın tərəfdarları belə bir qərara gəlmişdilər ki, Rusiya ilə əlaqələri gücləndirsinlər. 20-ci ilin əvvəlində Bakıda Türk Komünist Firqəsi yaradıldı. Bunların məqsədi məhz həmin o əlaqəni qurmaq idi. Azərbaycan Komünist Bolşeviklər Partiyasının Mərkəzi Komitəsi və Bakı Komitəsi gizli mənzildə müşavirə keçirərək qərar qəbul edir. Fabrik və zavodlarda hökumət əleyhinə iş aparılsın, əhali inqilaba hazırlansın. XI Qırmızı Ordu Azərbaycanın sərhədlərində dayanır. Günorta hərbi müşavirə keçirilir. Müşavirədə Arjanikidze, Kirov, 11-ci ordunun komandanı Levandovski, köhnə Bakı komunisti Mikoyan, Əştərxandan Qırmızı Orduya qoşulmuş Bolşeviklər Musabəyov, Cəviyev və başqaları iştirak edir. Təsadüfü deyil ki, 11-ci ordu ilə birlikdə Azərbaycana müdaxilə zamanı Mikoyanın başçılığı altında Həbib Cəbiyevin, Musabəyevin iştirak etdiyi, yəni türk dilini bilən, yerli adət-ənənələrə bələd olan bir bələdçi qrup da daxil olurdu. Так, чтобы помочь бакинскому пролетариату, мы должны пересечь границу не позднее 27 апреля. Есть приказ Тухачевского. Только в эти мусаватицы не взорвали нефтяные скважины. Ленин дал мне специальное распоряжение по поводу нефти. Ну, у мусаватицкого правительства 30-тысячная армия. И большинство из них сейчас воюют в Карабахе. На границе с Арменией. В Баку осталось 1002. Ну, в любом случае, первыми в Баку должны въехать бронепоезда для охраны нефтяных месторождений. Üçüncü internasional və daha üç rehli qatar Azərbaycanla sərhəddə olan Samur çayının 200-300 metrliyində meşənin içində dayanır. Körpü neytral zona sayılırdı. Bir tərəfdə Rusiya qaravulu, o biri tərəfdə Azərbaycanın qaravulu dayanmışdı. Rusiya ordusunun kəşfiyyat məlumatına görə Azərbaycan tərəfdə kiçik ordu hissəsi və bir zirehli qatar var. Komandir Gürcü zabitdir. Qərarı alınır ki, həm körpünün minalanıb minalanmadığını öyrənsinlər, həm də komandirlə söhbət etsinlər.
ara qonaq gəlmişik, amma içməyə arağımız yoxdur. Bəlkə sizdə konyak olar. Konyak yoxdur, amma tapmaq olar. Demək, pul olsa sabah bu vaxt gəlib vura bilərik də. Uşaqlar, müharibə olmayacaq. Sizin parlamentin nümayəndə heyəti Moskvadadır. Sülh müqaviləsi bağlanacaq. Necəsiz? Necə yaşayırsınız? Mən özüm də Bakılıyam. Əskərlərlə mehriban söhbət alınır. Hətta qarmonda ləzginka çalıb rəqs edirlər. Komünistlər daha bir gizli toplantı keçirirlər. Hərbi limanın rəis müavini Çingiz İldırıma donanmanı milli hökumətə qarşı hazırlamaq tapşırılır. Məhəmmədəmin Rəsulzadə gecə Nəsib bəy Usubbəyovun evində müsavatçıların toplantısını təşkil edir. Qərar alınır ki, Məhəmməd Həsən Hacinskinin təşkil etdiyi hökumətdə müsavatçılar iştirak etməsin. Ümid olunur ki, Hacinski hökuməti formalaşdırmaqdan imtina edəcək və vəziyyət dəyişəcək. Rusiya tərəfin nümayəndələri Azərbaycanın qaravul rəisi ilə tanış olur. Zabit Lord Kipanidze özünü Çar ordusunun ştabs kapitanı Lord Kipanidze kimi təqdim edir. Baynısı Azərbaycanım ne budit? Vy ştabs kapitan Çarskiy armiy, opitny komandir. Если вы служили у нас, то командовали бы дивизией. Приходите, мы охотно вас примем. Как вы смеете мне это предлагать? Чтобы я, дворянин, Кутайской губернии, офицер русской армии, перешел на сторону большевиков? Что вас так разволновало, штабс-капитан? У нас таких офицеров много. Это невозможно. Я дал военную присягу служить Азербайджанской республике. Честь имею. Konspirativ mənzildə Azərbaycan Komünist Bolşevikləri Partiyasının fövqəladə iclası keçirilir. İclasda hakimiyyətin ələ alınması müzakirə olunur və müvəqqəti İnqilab Komitəsi yaradılır. Qərar alınır ki, aprelin 27-sində parlamentə hökumətin təhvil verilməsi barədə ultimatum təqdim olunsun. Soldaty! Yefremov qatarların heyəti ilə iclas keçirir. Qarşıda duran vəzifələri izah edir. Gordost naşıva naroda. Azərbaycanın dünya inqilabı üçün şərqin qapısı olduğundan danışır. Bakı neftinin əhəmiyyətini xatırladır. Buna padyom pervimi. Po vagonam! Şəfi bəy Rüstəmbəyov yalamadan məlumat alır ki, Rusiya qoşunları sərhədi keçib Bakıya doğru irəliyir. Şəfi bəy bu xəbəri dərhal Nəsib bəyə, Fətəli xana və Gəncə varisinə çatdırır. Bütün gecə Bakıda telefonlar susmur. Zirehli qatarlar yalama stansiyasına yaxınlaşır. Qubalayının iki rotası jandarın dəstəsi ilə birlikdə müqavimət göstərməyə başlayır. Təxminən 2 saat döyüş gedir. Lakin təpədən dırnağa qədər silahlanmış qırmızı ordu ilə qeyd-bərabər döyüş məğlubiyyətlə başa çatır. Azərbaycan ordusunun 350 nəfərə yaxın əskəri həlak olur. Qırmızı ordunun 299-cu batalyonunun Nemekin familiyalı komandiri də daxil olmaqla 6 döyüşçüsü məhv edilir. Zirehli qatarlar Ləcət stansiyasına yaxınlaşarkən ştabs kapitan Lord Kipanidzenin rəhbərliyi etdiyi zirehli qatar Qırmızı orduya müqavimət göstərməyə cəhd edir. Dəmir yolunun partladılması barədə göstəriş verir. Lakin 3-cü internasionaldan atılan artilleriya ateşləri bu cəhdində qarşısını alır. Thank you.
Nəsib bəy Usubəyovun evində hökumət üzvləri ilə partiya liderlərinin toplantısı keçirilir. Şəfi bəy Rüstəmbəyov təklif edir ki, hökumət dərhal Gəncəyə köçürülsün və bolşeviklərə qarşı oradan yeni mübarizə təşkil olunsun. Digər liderlər bu təklifə etiraz edirlər. Hökumətin Bakıda qalması və hakimiyyətin qan tökmədən bolşeviklərə verilməsi təklif olunur. Şəhərdə Qırmızı Ordunun yalamaya hücumu barədə şayələr gəzir. Xüsusən, Rus qoşunlarının başında Türk generalının dayandığı haqqında söz-söhbət yayılır. Xəbər verilir ki, Rusiya ordusu Türkiyəyə köməyə gedir. Ölkədə yaranmış vəziyyət parlamentdə müzakirə olunur. Müdafiə naziri Səməd bəy Mehmandarov belə bir vəziyyətdə ordunun Rusiya qoşunlarına qarşı döyüşmək iqtidarında olmadığını etiraf edir. Bundan sonra bəzi şərtlər daxilində hakimiyyətin bolşeviklərə təhvil verilməsi barədə söhbətlər başlanır. Azərbaycan ordusunun qaravul qatarı Xaçman körpüsünü yandırır ki, zirehli qatarların irəliləməsinə mani olsun. Lakin əskərlər dəmir yolunda hərəkəti bərpa edərək irəliləyirlər. Zirehli qatarlar Xaçmaza çatır. Həmid Sultanov yaxın 12 saat ərzində hakimiyyətin bolşeviklərə verilməsi barədə ultimatumu parlamentə təqdim edir. Tam olaraq bolşeviklərə təhvil verilsin. Xarici İşlər Naziri Xoyski, Britaniyanın Qafqazdakı baş komissarı Luka zəng vurub, Gürcüstan hökumətini Bakıya yardım üçün qoşun göndərməyə inandırmağı xahiş edir. Eyni zamanda Qarabağda döyüşləri dayandırmaq barədə Ermənistana təzyiq göstərilməsini təvəqq edir ki, hökumət Qarabağda vuruşan qoşunları sərhədə göndərə bilsin. Qərb dövlətləri vədlər verirdilər, lakin eyni zamanda bu dövrdə böyük dövlətlərin keçmiş Rusiya imperiyasının borcları maraqlandırırdı. Rus məsələsi maraqlandırırdı ki, bu borcları kim verəcək? Xüsusilə bu məsələdə Fransa kimi dövlət çox maraqlı idi. Fransanın Qafqazdakı baş komissarı Graf de Martel Fransa hökumətinə. Azərbaycan hökuməti sərhədlərinin təxminən 6000 nəfərlik bolşevik qoşunları tərəfindən pozulması və Bakıya doğru irəliləməsi barədə məlumat verir. Gürcüstan hökuməti öhdəçiliyi çərçivəsində Bakıya kömək üçün qoşun və zirehli texnika göndərməyə razıdır. Lakin mübarizəni tam həcmdə dəstəkləmək fikrində deyil. Günorta Çingiz Yıldırım gəmlərin silahlandırılması barədə göstəriş verir. Qırmızı ordunun sərhədi keçdiyi barədə məlumat alan kimi gəmlərdə qırmızı bayraq qaldırılır. Çingiz Yıldırım hökumətə ikinci ultimatumu təqdim edir. Azərbaycan parlamentinə və hökumətinə, Azərbaycan Sovet Sosialist Respublikasının qırmızı donanması sizə təklif edir ki, hakimiyyəti dərhal Nəriman Nərimanov başda olmaqla Sovet Fəhlə Kəndli hökumətinə təhvil verəsiz. Cavab, bu sənəd çatandan 2 saat sonra verilməlidir. Əks halda atəş açılacaq. Axşam saat 9-da zirehli qatarlar Xırdalan stansiyasına çatır. Azərbaycan ordusunun qaravul qatarı düşməni ləngitmək üçün daha bir cəhd göstərir. Xırdalan körpüsü yandırılır. Lakin yenə də 3-cü internasionaldan atılan artilleri atəşləri qarşısında geri çəkilməli olur. Səs çoxluğu ilə İclasın açıq keçirilməsi qərarı alındı. Söz parlamentin yaratdığı komissiyanın sədri Məhəmməd Həsən Hacınskiyə verilir. Buyurun. Mərkəzi Azərbaycan Komunist Firqəsi bizə təklif edir ki, hökuməti onlara təslim edək. Bununla belə əmin edirlər ki, əgər biz onların təkliflərini qəbul etsək, Qızıl Ordu Bakıya əsla girməyəcək və onlar Qızıl Ordunun Bakıya gəlməməsi üçün əllərindən gələn edəcəklər. Nə kimi məmurlar varsa, hamısı öz yerlərində qalacaq. Yalnız hökumət başında olanlar kənar edilir, onların yerinə Azərbaycan komunistləri keçir. Burada da müsəlmanlardan başqa bir kimsə yoxdur. Komandan Yefremov telegram alır ki, Azərbaycan hökuməti kömək üçün Gürcüstandan zirehli qatar istəyib. Yefremov zirehli qatarlardan birinin Gəncə tərəfə göndərilməsi barədə əmr verir. Tapşırılır ki, lazım olsa dəmir yolu partladılsın.
Hələ gün ortadan Bakı küçələrində güya Qırmızı Ordunun Türkiyəyə yardım üçün getdiyi barədə Azərbaycan, Rus və Türk dillərində vərəqələr yapışdırılır. Rus ordusunun başında Türk generalın dayandığı barədə şayələr yayılır. 11-ci ordunu qarşılamaq üçün yardım alayının türk bayraqlarını binaların başlarına taxmaları, küçələrdə türk şarkıları oxumaları, bunlar hamısı əhalini psixoloji baxımdan gələn bolşevik ordusunu müqavimətsiz qarşılamaq üçün hazırlıq idi. Onların başlıca vəzifəsi Azərbaycandan keçib Türkiyəni zalim imperialistlərdən azad etməkdir. Əfəndilər, bir halda ki, Türklərin imperializmin əsarətindən azad olmasına hamı və o cümlədən biz də sevinirik. Zənn edirəm, bu fikrə qarşı cümhuriyyət daxilində zidd çıxan olmaz. Bu təklifdən qorxmaq lazım deyil. Onlar indi deyir, sür dərəyə. Biz də gərək sürək. Onlara deyəndə ki, bu belə deyil, cavab verirlər ki, köpəyə olur, belədir. İndi əsgər dayanıb orada. Sən də heç bir şey eləyə bilmirsən. Təslimdən başqa çarə yoxdur. Çünki artıq iş işdən keçib. Millətin əmin-amanlığını qorumaq lazımdır. Onlar da buna söz verirlər. Və deyirlər ki, Azərbaycanın istiqlaliyyəti qorunacaqdır. Və mən də yəqin edirəm ki, İndiki istiqlaliyyət əvəzinə Azərbaycan digər istiqlaliyyətə nail olar. Əfəndilər, təslim nə deməkdir? Kimə tərki mövqe edirik? Bizə deyirlər ki, hüdudlarımızdan keçən bu ordunun başında Nicati adında bir türk komandanı var. Deyirlər ki, Rusiyadan gələn bu təcavüzkar ordu həyat və ölüm mübarizəsi aparan Türkiyəni xilas eləmək üçün keçir. Qardaşlar, Türkiyə Azərbaycanın xilaskarıdır. Millətimizin amalını uca eləyən müqəddəs bir məmləkətdir. Onun xilasına gedən bir qüvvəni biz məmuniyyətlə yola salarıq. Fəqət bir şərtlə ki, bu qüvvə bizim azadlığımızı, müstəqilliyimizi çeynəməsin. Bizdən soruşmadan torpağımıza girən hər hansı bir qüvvə bizim dostumuz deyil, düşmənimizdir. Onun məqsədi 1914-cü il hüdudlarını almaqdır. Anadolu'nun imdadına getmək bəhanəsiylə yurdumuza girən bu işğal ordusu buradan bir daha çıxmaq istəməyəcəkdir. Bu ultimatumu Kemal-i Nifrətlə rədd edirik. Biz bura millətin iradə və arzusu ilə gəldik. Bizi buradan yalnız qüvvət və süngü çıxarmalıdır. Yolları çox müxtəlif idi. Ya Məhəmməd Həsən Hacınskinin dediyi xətlə birbaşa Sovet Rusiyasının, deməli, Əli Heydər Qarayevin, Səfi Kürtskinin dəstəklədiyi o təslimçilik xəttini müdafiə etməli idilər, ya da ki, Sovet Rusiyasına qarşı hərbi mübarizə yolunu tutmalı idilər. Həzərat, indi biz nə etməliyik? Təbii ki, razı olmalıyıq. Hər cəh bizim millət bu istiqlaliyyətdən həqiqi bir ləzzət ala bilməzsə, onda bu millət öz-özünü bir aydan sonra ya da bir ildən sonra müdafiə edəcək. Bizim sosialistlərin əqidəsi odur ki, hökumət gərək onların əlində olaydı. İndi bir başqa firqədə var ki, onlar Azərbaycanlıların fəhlələri tərəfindədir. Onlar da bizim vətəndaşlarımızdır. Onlar da özlərini Azərbaycanlı sayırlar və hökuməti bizdən istəyirlər. Biz isə heç bir şey bilmədən hökuməti veririk onlara, yəni fəhlələrə və kəndçilərə. Tiflis, 27 aprel. Fransanın Qafqazdakı baş komissarı Qraf de Martel. Azərbaycan hökuməti bolşeviklərlə vuruşacağı barədə bəyanat versə də, artıq qoşunlar Bakıya çatır. Qarabağda baş verənlər hökuməti bütün qoşunları ora göndərməyə vadar etdi. Şimal sərhədləri açıq qaldı.
Bizim fraksiyamız təslim olmağın əleyhinədir. Fəqət firqələrin əksəriyyətinin tələbinə görə və cəmaatımız arasında daxili müharibə salmamaq üçün və əlavə bugünkü kommunist firqəsinin müstəqilliyimizi müdafiə edəcəklərini nəzərə alaraq bütün ixtiyarın onlara verilməsinin tərəfdarıyam. Bir şərtlə ki, kommunistlər istiqlaliyyət, millət və məmləkətimizi layiqincə müdafiə etsinlər. Əsas şərt o idi ki, Azərbaycan öz müstəqilini saxlayacaq və yeni yaranmış kommunist hakimiyyəti müvəqqət olacaq. Parlament üzvləri və eyni zamanda hökumət üzvlərinin şəxsiyyətinə və mülkiyyətinə toxunulmayacaq. Qulluqçular öz vəzifələrində qalacaqlar. Məsələ səsə qoyulur. Təklif olunur ki, bütün ixtiyarat kommunistlərə verilsin. Kim buna tərəfdardırsa, əl qaldırsın. Parlamentin son iclası saat 23:25-də sona çatır. Burada Azərbaycanın maraqlarını müdafiə edən müttəfiqlər yox idi. Və bəlkə də o vaxtki hökumət yalnız reallıq hissini əsas götürüb hakimiyyəti təhvil verdi. 1918-ci ilin qırğınları unudulmamışdı. Gürcüstan və Ermənistanla sərhəd münaqişələri zamanı azərbaycanlıların ən çox əziyyət çəkdiyi bu qanlı regionda yeni bir müharibə baş verə bilərdi. O zaman insanlara sülh və əmin-amanlıq gətirmək üçün hakimiyyəti təhvil vermək əlbəttə ki, müdrik bir qərar idi. Bolşeviklərin nümayəndələri Qatarda olan Yefremovu, Mikoyanı, Musabəyovu və Cəbiyevi qarşılayıb, artıq İnqilab Komitəsinin iqamətgahına çevrilən parlament binasına gətirirlər. Ali hakimiyyət orqanı kimi Azərbaycan Müvəqqəti Hərbi İnqilab Komitəsi təsis edilir. Sədr vəzifəsində Nəriman Nərmanov təyin edilir. Mirzə Davud Hüseynov, Qəzənfər Musabəyov, Həmid Sultanov, Əliheydər Qarayev və Dadaş Bünyadzadə İnqilab Komitəsinə üzv seçilirlər. Cümhuriyyət qurucuları hakimiyyəti kommunistlərə dinç və demokratik yolla, konkret şərtlərlə təhvil vermişdilər. Lakin bu şərtlər ilk gündən pozuldu. Təqiblər başlandı, həbslər kütləvi xarakter aldı. Etirazlar qanla yatırdıldı. Azərbaycan bolşevik işğalına məruz qaldı. Ölkə müstəqilliyini itirdi. Azərbaycan Cümhuriyyəti niyə süqut etdi? Məmməd Əmin Rəsulzadə bu sualın cavabını sonralar məqalələrində verəcəkdi. Çar hökuməti sədaqəti daim şübhə altında olan müsəlmanlara silah vermək istəmirdi. Ordunu ordu edən zabit idi. Bizim bu məsələdə böyük çatışmazlığımız var idi. Çarizm dövlət qulluğuna müsəlman məmurlar götürmürdü. Ona görə də kifayət qədər məmur mütəxəssislərimiz yox idi. Ermənilərin, gürcülərin illərdən bəri məktəbləri fəaliyyət göstərirdi. Müsəlmanlara isə belə imtiyaz verilməmişdi. Onu da unutmaq olmaz ki, Azərbaycan Cumhuriyyətinin fəlakəti daxili üsyanlardan ziyadə xaricdən gələn təcavüzkar bir qüvvənin təsiri ilə baş vermişdi. Milli Azərbaycan hükuməti az zamanda məmləkətdə çox böyük işlər gördü. 100 ildən bəri əsgərlikdən mənə edilən Azərbaycanda bir ordu yarattı. Çarlıq zamanında dövlət idarəsinə yaxın bıraxılmayan Azərbaycanlılardan zabitə və əmniyyət qüvvətləri vücuda getirdi.
sosyal sahada esaslı islahata girişti. Kentçilere toprak verme için kanunlar hazırladı. Ferlilerin haklarını korumak için tedbirler aldı. Halkı söz ana dilinde okutmaya başladı. Türkçeni devletin resmi dili ilan etti. Orta ve âli mektepler açtı. Gerbi Avrupa demokrasyaları tipinde halk nümayendelerle cevapdeh bir hükümet usulü idareti yarattı. Hakimiyet millet meclisinin elindeydi. Parlamentten itimat almadıkça hiçbir hükümet iç başında kalabilmezdi. Memlekette tam bir azatlık vardı. Sovyet hakimiyetinin taraftarları da, elektarları da okşar tali yaşadı. Neriman Nerimanov, komünizm siyasetinin puç olduğunu hakimiyetin ilk illerinde anlasa da geriye yolu kalmadı. 1925 ilde 55 yaşında Moskvada müammalı şekilde vefat etti. Ali Heydar Qarayev, Sovyet hükümetine sadakatle kulluq etti. Yüksek vazifeler tuttu ve 1938 ilde eks-inqilabçı kimi güllelendi. Hamid Sultanov daxil işler naziri oldu. Gəncə qiyamının yatırılmasına göre orden alması onu sonralar 1938 ilde güllelenmeden xilas edə bilmədi. Mirza Davud Hüseynov xarici işler naziri oldu. Bir sıra digər yüksək vəzifələrdə çalışdı ve 1938 ilde güllelendi. Qəzənfər Musabəyov yüksək vəzifələrdə çalışsa da 1937-ci ildə Moskvada həbs olundu. Bir il sonra güllələndi. Çingiz İldırım nazir postu tutdu. Digər vəzifələrdə çalışdı. Amma 1938-ci ildə güllələndi. Dadaş Bünyadzadə yüksək vəzifələr tutdu. 1938-ci ildə güllələndi. Səmədağa Ağamalıoğlu torpaq naziri, Mərkəzi İcraiyyə Komitəsinin sədri oldu. 1930-cu ildə Moskvada vəfat etdi. Məhəmməd Həsən Hacinski 10 il Sovetlərə qulluq etsə də 1930-cu ildə həbs olundu. Ağır işgəncələrə dözməyərək özünü öldürdü. Qarabəy Qarabəyov işğaldan dərhal sonra həbs edildi, sürgünə göndərildi. Aslan bəy Səpikürdiski ədliyyə komissarının müavini oldu. 1922-ci ildə həbs edildi. Fətəli xan Xoyski İşğaldan dərhal sonra Tiflisə köçdü. İyunun 19-unda orada ermənilər tərəfindən qətlə yetirildi. Nəsib bəy Usubbəyov çevrilişdən sonra mühacirət məqsədi ilə Bakını tərk etdi. Mayın 31-də Kürdəmir qəzası ərazisində müəmmalı şəkildə qətlə yetirildi. Mustafa bəy Vəkilov İşğaldan dərhal sonra Tiflisə, oradan isə İstanbula köçdü. 1965-ci ildə Amasiyada vəfat etdi. Şəfi bəy Rüstəmbəyov işğaldan dərhal sonra Tiflisə köçdü. Oradan İstanbula mühacirət etməli oldu. Ömrü boyu Azərbaycana qayıda bilmədi. 1953-cü ildə İstanbulda vəfat etdi. Cümhuriyyətin qurucusu Məhəmməd Əmin Rəsulzadə 1922-ci ildən ömrünün sonuna qədər mühacirətdə yaşamalı oldu. Son nəfəsinə qədər Azərbaycanın müstəqilliyi uğrunda mübarizə apardı. O günü ümidlə gözlədi. 1955-ci ildə Türkiye'de vefat etti. Ankara'da defn olundu. Azərbaycan Cumhuriyeti Müslüman Şərqində ilk demokratik, hüquqi və dünyəvi dövlət nümunəsi yarattı. İnsanlara istiqlalın nə demək olduğunu anlattı. Bu səbəbdən də 70 illik Sovet rejimi Azərbaycan xalqının müstəqillik arzularını boğa bilmədi. Bu xalq yenidən azadlıq uğrunda mübarizəyə qalxdı və qalib gəldi.
Ona görə ki, ötən əsrin əvvəllərindən fərqli olaraq millət təhsil almışdı. Xalq hərəkatı başlayanda Cumhuriyyət hökumətinin qurduğu Bakı Dövlət Universitetinin artıq 70 yaşı vardı. Ona görə ki, 1971-ci ildən Azərbaycanda milli hərbi kadrlar hazırlayan məktəb fəaliyyət göstərirdi. Nəhayət bu xalq Cumhuriyyət hökumətinin yaşatdığı müstəqillik ideallarını 70 il nəsildən nəsilə ötürə bilmişdi. Məhz buna görə Cumhuriyyət bayrağı yenidən göylərə ucaldı. 1990-cı il noyabrın 17-sində Heydər Əliyevin sədrliyi etdiyi Naxçıvan Muxtar Respublikası Ali Məclisinin iclasında bu bayraq ilk dəfə dövlət tədbirində qaldırıldı, rəsmi status qazandı. Millət öz şərəfli keçmişi ilə qürur duymağa başladı. Bütün bunların nəticəsidir ki, müasir Azərbaycanın tarixində yenidən müstəqilliyin itirilməsi təhlükəsi yarananda xalq ümummilli liderinin bir çağırışı ilə ayağa durdu, küçələrə çıxdı, azadlığının və müstəqilliyinin müdafiəsinə qalxdı. Ona görə də bugün Azərbaycanın müstəqilliyi daimidir, dönməzdir, əbədidir. Bir kərə yüksələn bayraq bir daha enməz.